İyunun 6-sı gecə saat 1-dən etibarən Bakı şəhər halqasının əhatə etdiyi prospekt və küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bu qadağa 3 zonada tətbiq ediləcək. 1-ci, yarış halqasının əhatə etdiyi içəri şəhər ərazisi, 2-ci, Azadlıq meydanı və onun yaxınlığında yerləşən digər küçələr, 3-cü isə BMT-nin 50 illik küçəsinin yerləşdiyi ərazidir. Sürücülərə alternativ yollardan istifadə etmələri tövsiyə edilir. Nəzərinizə çatdıraq ki, bu məhdudiyyət iyunun 14-ü səhər saatlarından etibarən aradan qaldırılacaq.